Sizi narahat edən bütün növ psixoloji sıxıntılardan qurtarmaq və həyat keyfiyyətinizi yüksəltmək istəyirsinizsə, əlbəttə ki, Babək Bayramovun seanslarına qatıla bilərsiniz. Maddi bağlılıq, alüdəçilik, nevroz, panik atak, depresiya, utancaqlıq, fobiyalar qısa bir zaman ərzində sürətlə qalıcı və effektiv həllini tapır. Babək Bayramovun seanslarında nəticələri çox tez əldə etmək olur. Bir fobiyanın aradan qaldırılması 15 dəqiqə, negativ xatirənin silinməsi 5 dəqiqə, imtahan həyəcanını ortadan qaldırılması 20 dəqiqə kimi kiçik zaman alır. Güclü özgüvənlik, natiqlik, liderlik, effektiv ünsiyyət, satış bacarığı, biznes koçluğu, münasibət yaratmaq bacarıqları dünyada uğurla sınaqdan çıxmış neurolingvist modelləmə texnikaları ilə çox sürətlə qazanılır. Xüsusilə də vurğulamaq istəyirəm ki, Babək Bayramovun seanslarında nəticələr sürətlə tez əldə olunur. Ünvan Bakı şəhəri Sabahil rayonu, Üzeyir Hacıbəyov küçəsi 18, əlaqə nömrələri 055-342-3043, 012-409-2582. Əgər yolun bilirsənsə, hər şey çox asandır.